Rusiya Gürcüstan ərazilərinin 20%-ni işğal edib. Bunu Gürcüstanın baş naziri İrakli Kobakidze deyib. O bildirib ki, Rusiyanın işğalı faktdır və bu məsələdə spekulyasiyaya yer yoxdur. Bəs hazırladığınız hesabatda Rusiyanın işğalçı ölkə olmasından niyə bəhs edilmir sualına baş nazir belə cavab verib. Hesabatda əksər mövzular müzakirə olunur. Təbii ki, bu mövzular parlamentin müzakirəsinə də çıxarılacaq. Fakt budur ki, Rusiya Gürcüstan ərazilərinin 20%-ni işğal edib. Beləliklə, burada spekulyasiyaya yer yoxdur. Biz hamımız vəziyyətin necə olduğunu və qarşımızda hansı vəzifələrin dayandığını bilirik. Ölkə ərazisinin 20%-nin işğal olunduğu və qərbdən kiminsə bizi şantaj etməyə çalışdığı bir vaxtda atacağımız addımlarda diqqətli olmalıyıq. Xalqımız, ölkəmiz sağlam münasibətlərə layiqdir.